Las Vegas. Rəsmi olaraq Las Vegas şəhəri adlandırılsa da, daha çox Vegas adlandırılır. Bu, Nevada ştatındakı ən sıx məskunlaşmış şəhərdir. Clark County əyalətinin qərargahı və Las Vegas vadisinə uyğun şəhərdir. Çox güman ki, bu şəhər haqqında qumar oyunları, alış-veriş, yemək və qaynar gecə həyatı məkanları olduğuna görə eşitmisiniz. Amma bundan başqa, şəhər Cənubi Nevadanın aparıcı maliyyə, ticarət və mədəniyyət mərkəzi kimi tanınır. 1931-ci ildə Nevada qumar oyunlarını qanunləşdirdi və Las Vegas bunun üçün aparıcı yer olmaq uğrunda təşəbbüsü ələ aldı. Çox keçmədən Vegas mərc etmək istəyənlər üçün həyəcan verici yerlərdən biri olaraq ad çıxarmağa başladı. Və bu yalnız kazinolara aid deyil. Siz havalimanında slot oyun maşınları, poker maşınları və bir çox rahat mağazaları tapa bilərsiniz. Bununla yanaşı, əlbəttə ki, şəhərin strip deyilən ikonik bir küçəsi var ki, burada istədiyiniz kimi oynaya bilərsiniz. Seçim üçün burada oyun maşınları, idman, kitablar, stolüstü oyunlar və daha çoxu təklif olunur. Burada blackjack, craps, eləcə də rulet və keno da var. Həm yeni başlayanlar, həm də tez-tez gələn qonaqların Vegasda əyləncəli vaxt keçirəcəyinə zəmanət verilir. Vegasın ən yaxşı turistik cazibələrindən biri də sözün həqiqi mənasında şov qızlarıdır. Onlar səhnədən nəhəng lələkli baş geyimləri gəzdirir, hündür dabanlı ayaqqabı və bikinilər geyinirlər. Belə mənzərəni qətiyyən qaçırmaq olmaz. Əslində, şov qızları şəhərin embleminə çevrilib. Onları stripin davam edən şovlarından biri olan yubileydə tamaşa üçün görə bilərsiniz. Stripdən danışarkən qeyd eləmək lazımdır ki, bura bir vaxtlar Las Vegas bulvarı kimi tanınırdı. Dünyanın ən böyük otellərindən bəzilərini burdan 5 mil məsafədə tapa bilərsiniz. Məşhurlar Vegasa bir çox səbəbdən gəlirlər. Tədbirlərdə iştirak etmək, gecə klublarında qonaqlıq vermək və ya sadəcə şou səhnələrində olmaqla olduqları yeri gözəlləşdirmək. Vegas, reality şou ulduzlarına qədər məşhurları görə biləcəyiniz məkandır. Onlar paparazzilər tərəfindən tutulduqları yerlərə tez-tez baş çəkməyi sevirlər. Sonra əlbəttə ki, ziyarətçilər onları görmək üçün məhz həmin yerlərə gəlirlər.